LGBTQ icması 27 yaşı transgender Nurayın qətli etdirilməyini bloger Sevinç Hüseynovanın nifrət çağırışları ilə əlaqələndirir. Bloger sosial şəbəkələrdə transgender Nurayın ad günündə görüntülədiyi videonu paylaşım edib. Hadisədən 25 gün sonra prokurorluq məlumat yayaraq Nuray adı ilə tanınan Əhəd Nuriyevin yandırılmış meydinin tapıldığını bildirib. Sevinç Hüseynova cinayətə cəlb olunacaq. Çox xahiş edirəm prokurorluqdan. Çox xahiş edirəm. Transgenderlər hökumətdən bloger Sevinç Hüseynovanın cəzalanmasını tələb edirlər. Aktivist Seymur Nəzər bildirir ki, nifrət çağırışlarının cəzalanmaması şikayətlərin göz ardı edilməsi səbəbindən LGBTQ icması özünü təşviş içində hiss edir. Onlar həyatı təhlükələrinin olduğunu düşünürlər. Açıq şəkildə nifrət cinayəti çağırışları etsə də, hüquq mühafizə orqanları hələ ki heç bir addım atmayıblar və sırf bu ötən hadisədən sonra biz mənim tanıdığım 40-a yaxın insan şikayət Sevinç Hüseynovadan şikayət ərizəsi yazdı və bunu Daxili İşlər Nazirliyinə və digər hüquq mühafizə orqanlarına göndərib. Amma hələ ki heç bir araşdırılma aparılmır və o insan sorğuya çəkilmir. Və düşünürəm ki bu kimi nifrət cinayəti qurbanlarının və LGBTQ-ların özünü təhlükəsiz mühitdə hiss etməməsinin səbəbi birbaşa hakimiyyət və dövlət orqanları ilə əlaqədardır. Psixoloq Şəbnəm Sadıqova nifrət nitqi qurbanlarının düşdükləri psixoloji vəziyyəti izah edir. Kütləyə edilən səslənmələr və onları zorakılığa, zorbalığa, cinayətə səsləyən insanlar çox təhlükəli bir mövqeydədirlər əslində. Bayaq dediyim kimi nifrət söyləmi, nifrət sözləri, çağırışları cinayəti alovlandıran bir davranışdır. Və dolayısıyla da onların hədəflədiyi kütlə təhlükə altında qalır. Cəmiyyətdə yer eləyə bilmək, özlərini müəyyən qədər iqtisadi ya da sosial bir çevrə yarada bilmək üçün çox çabalıyırlar. Qəbul görə bilmək üçün ya da daha dəqiq desəm zərər görməmək üçün maksimum çabalıyırlar. Amma nifrət nitqinə məruz qaldıqlarında dünyaya olan təhlükəsizlik duyğusu zədələnir. Və bu insanlarda kliniki terminlərlə danışsam, posttravmatik stres daha çox müşahidə olunur psixiatrik keyslərdə. Digərlərində isə sosial təşviş ya da sosial fobiya, narahat hiss etmələr, panik pozuntuları, adaptasiya ola bilməmək kimi hallar müşahidə oluna bilir. Azərbaycan qanunvericiliyində nifrət çıxışlarına qarşı təcrübəyə rast gəlinmir. Hüquqşünas Emin Abbasov deyir ki, Avropa İnsan Haqları Konvensiyasına görə nifrət çıxışları başqa şəxslərin hüquq və azadlıqlarının və ictimai təhlükəsinin qorunması ilə bağlı olduqda ifadə azadlığına məhdudlaşdırmalara yol verilir. Emin Abbasov bildirir ki, nifrət çağırışları hüquq mühafizə orqanlarının qiymətləndirilməsinin predmeti olmalıdır. Əgər LGBTQI icması üzvlərinə, bu şəxslərə qarşı zorakılığa çağırış açıq şəkildə bu kimi ifadələrin ifadə azadlığı ilə əhatə olunmadığını göstərir və düzdür, bu ifadələrin konkret olaraq zorakılığa səbəb olması məsələsini müəyyənləşdirmək, aydınlaşdırmaq hüquq mühafizə orqanlarının işidir və İlkin olaraq onu da qeyd etmək vacibdir ki, belə ifadələrin zorakılığa səbəb olmasını gözləmək də doğru deyil. Yəni hüquq mühafizə orqanları və ümumiyyətlə dövlət gözləməməlidir ki, belə ifadələr, belə zorakılığa çağırış halları hər hansı konkret zorakılıqla bitsin. Öncədən bunun tədqiqatı aparılmalıdır ki, belə bir ifadələr, belə çağırışlar nə qədər praktikada zorakılığa səbəb ola bilər. Bunun üçün əsas müəyyənləşdirilməlidir. İfadələrin belə deyək, xarakteri, üslubu, çağırışın deməli ünvanlandığı auditoriya. Daxili İşlər Nazirliyinin sözcüsü Ehsan Zahidov isə blogerin əməlindən peşman olduğunu bildirib. Buyurun, artıq Sevinç Hüseynova üzr istəyir. Əvvəllər dediyi sözlərdən peşman olduğunu bildirib, üzr istəyir. Bir müddət əvvəl bloger Pantural qadınlara qarşı şiddətə çağırış etdikdən sonra üzrlə cəzalandırılmışdı. İctimai fəallar deyir ki, nifrət çağırışları ölümlə nəticələnsə belə, hüquq mühafizə orqanları bununla bağlı heç bir cəza tədbiri görmür. Cəza qəbul hazırda operativ qərargah təlimatlarına əsasən dayandırılır, amma buna baxmayaraq bu hərəkətin iki fəalı, iki üzvü ambulans aparatının ümumi şöbə rəhbərliyi tərəfindən qəbul olunub, onların şikayətləri dinlənilib. Sevinç Hüseynovasa sosial media hesabından nifrət söyləmlərinə davam edir. Və əgər bugünkü günə qədər heç bir dövlət qurumundan mənim çağırılmadığımı anlayırsınızsa,
Buradan da bu nəticəyə gəlməlisiniz ki, əslində mənim bir növ tərəfimdədir dövlət qurumları. Nida işarəsi.